Kənd Təsərrüfatı Nazirliyi tərəfindən Epizotiya əleyhinə 2018-ci il üçün təsdiq edilən tədbirlər planına uyğun olaraq Goranboy rayonunda epizotik vəziyyətə nəzarət üçün bir sıra addımların atılmasına başlanılıb. Rayon Baytarlıq İdarəsi tərəfindən təkcə bir ay ərzində ev heyvanlarında qeydə alına biləcək müxtəlif xəstəliklərə qarşı profilaktik tədbirlər aparılıb. Hal-hazırda bir ay müddəti ərzində, yanvar ayı ərzində 19.000 irbunuzlu heyvanlar arasında qaryara xəstəliklərinə qarşı 5.000 baş itlərə sahibli ev itlərinə qarşı, quduzluq xəstəliklərinə qarşı 70.000 baş quşlar arasında Newcastle xəstəliklərinə qarşı tədbirlər aparılmışdır. Hazırda Goranboy rayon Baytarlıq İdarəsi dövlət tərəfindən ev heyvanlarında qeydə alına biləcək xəstəliklərin vaxtında müalicəsi üçün bütün lazımi dərman preparatları ilə təmin edilib. Tədbirlər planına uyğun olaraq dövlət tərəfindən maliyyələşən müalicə, biopreparatlar, müalicə dərmanlar və biopreparatlar verilir. Bu dövlət önləyici xüsusi təhlükəli xəstəliklərin qarşısını alınması məqsədi ilə biz Baytarlıq İdarəsi tərəfindən daba xəstəliyinə, qarayara xəstəliyinə, leptospiroz xəstəliyinə, quşların tavuk xəstəliyinə, təktənaxların, bütün mövcud olan ev heyvanlarının qarayara xəstəliyinə qarşı tədbirlər aparır. Məlumat üçün bildirək ki, Goranboy rayonunda 18 sahə baytarlıq məntəqəsi fəaliyyət göstərir. Ümumilikdə isə rayonda epizotik vəziyyət sabitdir. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Goranboy.